Investaz Investor şirkəti sizi salamlar. Dünya valyuta birjalarında ticarət aktivliyi zəif olaraq qalır. Lakin bugün Bakı vaxtla saat 03:30-da Yaponiyadan açıqlanan statistik göstəricilərə görə ölkədə illik inflyasiya 0,5%-ə kimi yüksəlib. Bu göstərici isə keçən il may ayından etibarən ən yüksək səviyyədir. Ümumiyyətlə, Yaponiya Mərkəzi Bankı keçən həftə açıqlaması zamanı gələn il üzrə nikbin olduğunu bildirmişdi. Dolan Yaponiya yeninə nisbətən məzənnəsi isə cari ilin yay aylarından etibarən 119 yenə kimi 20%-dən çox bahalaşmışdır. Son günlər 117 yenə kimi müşahidə olunan korreksiyasına baxmayaraq, yenidən 121 yenə kimi bahalaşa biləcək proqnozlaşdırılır. Investaz Investor şirkəti sizə yatımlanacaq uğurlar arzulayır.